Sülhdən yaxşı heç nə ola bilməz və Prezident İlham Əliyevin müharibədən keçən 5 ildən çox müddət ərzində atdığı faktiki bütün addımların kökündə də məhz sülh dayanır, əməkdaşlıq dayanır, təhlükəsizlik dayanır. O ki qaldı Ermənistana, Nikol Paşinyanın Moskva səfəri və Ermənistanda yaxınlaşan parlament seçkiləri ab-havasında 2025-ci ilin 8 avqust sülh razılaşması üçün təhdidlər günü bugün də qalır. Radikal müxalifət ələlxüsusda Ermənistanın yeni baş naziri olmaq iddiasına düşən oliqarx, Rusiyanın adamı adlandırılan Samvel Karapetyanın seçki qabağı nitqlərində Vaşinqton sülhü, TRIP layihəsi, ərazi bütövlüyü kimi mühüm məsələlərin üzərindən sükutla keçilməsi, əvəzində Qarabağ ermənilərinin hüquqları mövzusunu gündəmə gətirməsi o deməkdir ki, hayların əsas qüvvələri, o cümlədən Karapetyanın güclü Ermənistan partiyası başqa ölkələrin çaldığı musiqiyə oynamağı üstün tutur. Չենք մեզանից ներկայացնում Ռուսաստանին, չենք պատրաստվում սպառնալիք դառնանք. Bu baxımdan parlamentin spikeri Alen Simonyanın ölkəsinin Rusiya ilə heç bir məsələdə qarşıdurmaya getməyəcəyini bildirməsi də hardasa başa düşüləndir. Real təhlükə əlbəttə ki, şimaldan gəlir. Simonyan Paşinyanın siyasi taktikasına haqq qazandıraraq deyir ki, Ermənistan hazırda həm Avropa İttifaqı, həm də Avrasiya İqtisadi İttifaqı ilə paralel əməkdaşlıq modelini qorumağa çalışır. Ancaq bu modelin mahiyyəti ilə bağlı konkret fikir də yoxdur. Əvəzində həm Moskva, həm də Brüssel onlardan maliyyə dəstəyi alan İrəvana öz şərtlərini diktə etməyə başlayıb. Məsələn, ən vacib şərtlərdən biri. Həftə içi Avropa İttifaqı ölkələrinin səfirləri Hay məmləkətinə yeni mülki missiya göndərmək haqqında qərar qəbul ediblər. Qərarı yaxın günlərdə üzv dövlətlərin xarici işlər nazirləri də təsdiq etməlidir. Missiyanın məqsədi isə güya Ermənistanın hibrid təhdidlərə qarşı dayanıqlığını möhkəmləndirməkdir. Yəni, ermənilərə strateji, praktik məsləhətlər veriləcək, qanunsuz maliyyə axınının qarşısının alınmasına kömək göstəriləcək. Əgər Qərb Azərbaycanın bax bu cür nağıllara inandığını düşünürsə, o zaman bizi sadəlöv hesab edir.